Hörmətli izləyicilərimiz, Xırdalan şəhəri Abşeron City yaşayış kompleksində 2 otaq, ümumi sahəsi 74 kvadrat metr olan mənzilimiz satışa çıxmışdı. Mənzilin daxili ilə birazdan sizləri tanış edəcəm. Mənzilimiz parkla üzbəyüz yerləşir. Gördüyünüz bu kompleksdə yerləşir. ...24 saat xüsusi mühafizədir. Qaz qupça var, sonda qiymət deyiləcək. Kompleksdə hər bir şərait var. Kompleksdə yeraltı qarajlar var. İki lift var, sərnişin və yük liftləri. Mənzilimiz 12-ci mərtəbədə yerləşir. Üstündə mansard var. Mənzilin daxili ilə sizlərə tanış edəcəm. Mənzilin daxilində, bura mənzilin giriş qapısıdır. Mənzilimiz 2 otaq, ümumi sahəsi 74 kvadrat metrdir. Qaz qupça var. Sanitar qovşaqları ayrı-ayrıdır. Mənzilimiz 12-ci mərtəbədə yerləşir. Üstündə mansard var. Bura mənzilin dəhlizidir. Kombi xətləri çəkilib. Bura yataq otağıdır. Döşəmə laminatdır. Metlaq olan yerlər isti döşəmədir. Bura mənzilin mətbəx hissəsidir. Eyvana həm mətbəxdən, həm zaldan çıxış var. Buradan mənzilin zalı. Mənzilimizin qiyməti 109 min manat təşkil edir. Telefonda qiymət danışılmır. Mənzilə baxandan sonra yerində qiymət danışmaq mümkündür. Əla qiymətə satılır. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.